Bu var ha. Ha. Ne istedin? 6 mart. Ne ol? Al. Bu da ne ol? Bu da ne ol? Alın bu da var. Bu da var. Ver görün bunu. Para verirsen. Ben de təhsilən həkim yazıb ki, benim mədə bağırsağımda problem... Deyib armut ye, biraz bağırsağını işləsin. Bu armutdu. Hə, o armut. Ondan ikisini yatmağa görüm nə qalır. Vermə. Usta, məllim. Kırk yet. Dünən də gözlə. Hə, bununla danış, o yıx demimiz, ha kişi. Kardeş, sağ tərəf yoxdur. Məlim, birdən az olarsan, nə qarsan? Nə qarsan, kardeş? Deyim, deyim. Nətər banamda. Sən öyle sən. Nətər banamda, yemirsən də, dayı. Metre yarım bananın yarım metresini bilirsin. Nə var bu? Bəli, budur. Budursan nə ol?